Kəmərxan, kadr keçmədi. Bax, özünüz necə istəyirsiniz? Sizcə necə keçirilir? Gözəl istəyirəm. Sağ olsun dövlətimiz. Hər şey ədalətli oldu. Sağ olsunlar. Oğlunuz bundan sonra təhsilini davam elətdirəcək? Bəli, bəli, təhsilini davam elətdirəcək. Uşağımızı götürək də. Təşəkkür edirəm. Ayrı vaxt sizin uşağınızda. Kəmərxan, bu gün artıq Elvin evində olacaq. Onu gözləyirsiniz. Ümumiyyətlə necə bir hissdir? Oğlunuzu uzun müddəti görmürdünüz. Bilmirəm. Qoy özü çıxsın içəridən, gözləyirik də, qoy çıxsın içəridən. Məhkəmə prosesi haqqında izləyicilərimizə məlumat verərdiniz. Balalarınız çıxır da heç nə. Nə qədər iş verir Sədiq xanım sizin oğlunuza? Neçəsini azadlığa buraxdılar? Elvin, bir dənə Elvin çıxdı çölə, o bizlərə də 2 il verdilər. İçəridə onları. Qərar nə oldu anam? Qərar çox gözəl oldu. Bizim düşündüyümüz, biz bəraət istəyirdik, amma yenə də 2 il verdilər. 2 il verdilər, 8 ildən 2 il. Əlavə ali məhkəməyə müraciət edəcəksiniz, yoxsa kifayət? Bəli, bəli, eləyəcəksiniz. Təşəkkür edirik. Nə qədər verdilər anam övladınıza, kim idi? Oğluma 8 ay elə bil qaldı. 2 il verdilər, 1-2 ayda ücret çıxdı, gedib üstünə 8 ay dedi qaldı. Yenə də biz Allahdan yenə də kömək istəyirik. Yenə də istəmirəm balam bir gündə orada qalsın. Yenə də kömək istəyirəm uşağıma. 8 ayda məndən ötəri ilə biz 8 il gələcək. Balama yenə köməyi azaltıq istəyirəm. Təşəkkür edirik. Siz kim var? Nə qədər verdilər qardaşınıza? 2 2 Ad soyadı nə idi? Ad soyadı nə idi? Rüstəm Əvaydın, Arif oğlu. Təşəkkür edirik. Özünüz təqdim edin əvvəlcə. Vəkil Abdullayeva, 3 nəfər hüquqlarımı müdafiə etdiyim şəxslərin yəni işinə baxılıb. Mənə əgər yəni haqq öz yavaş-yavaş yerini tutur. Onlardan biri Əliyev Elvin azadlığa buraxıldı. O birisi şəxslər Aydın Rüstəmov 2 il verildi ona. Həyəcanlıyam. O birisinin adı İsmailzadə Yavərədə 4 il.